Axsandı, işləmir. Qalmışam, məcbur atarıram o küçədə malı heyvanı suluyuram, gəlirəm. Krasmavator keçmişdən qalma bir şeydir. Toqları da da ölübdə fəaliyyətini itiribdir. İki gündən bir o üstəki valaçoqlar tulluyur, axsan dayanır. O gündən də yağ yeyirdi, yağ qaynadırdı, gəlib kimə dedik, baxan olmadı. Təmiz indi krasmavator ölübdür, belə də qalmışam. Samux rayonunun Sərkər kəndinin sakinləri diqqətsizlikdən narazıdır. Kəndin yeni salınan küçələrində sakinlərin infrastruktur üçün lazımı şərait qurulmayıb. Vətəndaşlar deyir ki, burada problemləri saymaqla bitirmək olmur. Elektrik enerjisinin verilişində fasilələr yaranır. Deyirlər ki, işıq dirəkləri köhnədir, naqillər yararsız vəziyyətdədir. Elə ki, havada külək olur, işıqlar sönür. Nədir problemim işıqdandır? 20 ildir bura köçmüşük, 20 ildə bizim bax tokumuz orada, çəkilən tokumuz. Alüminium məftildə çəkmişik, özüm vaqonda yaşayıram. Ora zəng elib, bura zəng elib, gəlib baxa yoxdur. Digər problemləm yolumuzla bağlıdır. Çox pis vəziyyətdən, televizorum, su da görmürük. 3 gündən bir artıcan valoçoku qırılır, belə. Televizorumuz yanıb, çəkiliş də ola bilər, vaqonda yaşayıram. Problemlər təkcə bununla bitmir. Paralel olaraq yollar da yaxşı vəziyyətdə deyil. Yeni salınan küçələrdə yol infrastrukturu demək olar ki, yoxdur. Yay ayları problemi qabarıq göstərməsə də, payız və qış aylarında vəziyyət daha acınacaqlı hal alır. Kəndin suyu da gəlmir. Bir sözlə deyirlər ki, problemlər məngənəsində sıxılan sadə insanların vəziyyəti ilə maraqlanan yoxdur. İşıqdır, sudur, yollarımız bərbat vəziyyətdədir, yol onun kimi magistral yol, hər astanovka deyilən şey yoxdur. Yağışda astanovkamız yoxdur. Suyun altında dururuq. Maşınlar çox pis sürülür. İşıqla, suyla üç ay bundan qabaq getmişdim. Dedilər, 3 ay. Kənd sovetinin nümayəndəsi Reyhan xanım dedi ki, 3 aya düzələcək. 3 ay da keçib, baxılmır. Məsələ ilə bağlı Sərkər kəndinin icra nümayəndəsi və bələdiyyəsinin fikrini öyrənmək istədik. Məlum oldu ki, icra nümayəndəsi təqaüdə gedib. Əvəz edən şəxs və kəndin bələdiyyə sədri də ortalığa çıxmadı. Rayon icra hakimiyyətindən də hər hansı rəsmi şəxs problemə münasibət bildirmədi. Sujet efirə getməzdən öncə onu da öyrəndi ki, bəzi rəsmilər əraziyə gəlib yollara müxtəlif yamaqlar vurublar. İlham Əhmədov, Nazir Quliyev, Səs TV, Samux.